Balakəndə bədbəxt hadisə baş verib. Kərpic istehsalı müəssisəsində sürücü işləyən 29 yaşlı Murtuz Muradov idarə etdiyi avtokarla müəssisənin həyətində ehtiyatsızlıq edərək elə həmin müəssisədə işləyən digər sürücü 73 yaşlı Əhməd Malaxovu vurub. Əhməd Malaxov aldığı xəsarətdən elə hadisə yerindəcə dünyasını dəyişib. Faktla bağlı Balakən rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır.